lirə sürətlə dəyərdən düşsə də, dövlətin bu addımını Türkiyədə növbəti inqilab adlandıranlar da var. Rəcəb Tayyip Erdoğanın həyata keçirdiyi inqilab. Bəzi ekspertlər düşünür ki, Erdoğan Türkiyəni ölkə iqtisadiyyatının inkişafına mani olan qərb kapitalından asıllıqdan xilas edir. Hesab olunur ki, lirənin çökməsi bir müddət sonra iqtisadi artımda mühüm sıçrayışa səbəb olacaq. Necə? Ümumiyyətlə, lirəni bundan sonra nə gözləyir? Türkiyədəki xüsusi müxbirimiz Ramin Hüseynovun reportajı. Koronavirus epidemiyası dünya iqtisadiyyatına təsirsiz ötüşmədi. Bunun təzahürü olaraq bütün dünyada inflasiyanın artması öz təsirini göstərdi. Türkiyədə bu təsirlərdən ən az ziyanla sovuşmaq və dünyanın istehsal mərkəzlərindən biri olmaq üçün yeni iqtisadi modelə keçid astanasındadır. Bəs niyə Türkiyənin yeni iqtisadi siyasəti hədəfə alınıb? Valyuta məzənnələrindəki anormal artımın arxasında nə dayanır? Bazarın faiz indeksinə reaksiyası normaldırmı? Spekulativ iqtisadi hücumları kimlər və necə aparır? Bu günlərdə Türkiyənin gündəmini zəbt edən əsas suallar da məhz bunlardır. Türk lirəsi son günlərdə dollar qarşısında sürətlə ucuzlaşıb. Qardaş ölkənin milli valyutası bu həftə kəskin dəyər itirdi. Həftə sonu kurs biraz yüksəlsə də ümumilikdə milli valyuta sürətli eniş yaşadı. Bununla bağlı Prezident Recep Tayyip Erdoğan Nazirlər Kabinetinin son iclasında Türkiyənin yeni bir yola daxil olduğunu, iqtisadiyyatda istehsal, məşğulluq, ixraz və inkişaf yönümlü modelin həyata keçirildiyini bildirdi. Ekspertlər isə ucuzlaşmanın həm də 2 ilə yaxındır hökm sürən pandemiya ilə əlaqəli olduğunu bildirirlər. Həm uluslararası dolar lobilərinin faiz, Türkiyədən yüksək faiz kazanmak isteyen grupların yıllarca yaptığı operasyonu şu anda tekrar çektiklerini ve buna karşı da Türkiye'nin Merkez Bankası üzerinden elindeki en büyük koz olan faizi düşürmek, faiz kartını oynamak. Devlet refleksini gösterdi bir gazeteci, faizi düşük tutuşarak bunu gösterdi. Türkiye ekonomik yapısını güçlendirmeye çalışıyor. Türkiye son illerde elde ettiği uğurlarla, xüsusilə müdafiə sənayesinde attığı adımlarla Amerika Birleşmiş Ştatları başlı olmakla imperialist güclərin hedefine çevrilib. Müdafiə sənayesinde 80% xaricdən asıllıq olduğu halda bu rəqəmi 20%-ə endirən Türkiye'nin Liviya, Suriye, Irak ve Qarabağda ədalətli mövqe sərgiləməsi, müstəqil siyaset yürütməsi elbette ki dünyada bir mənalı qarşılanmadı. Bunu ekonomik kart olarak görüyoruz. Bu da siyasete yansıdı ama Erdoğan Cumhurbaşkanı iktidarını geri adım atacak bir siyasi karakter değil. Bu mücadeleyi sürdürebildiği yere kadar, sona kadar gider. Biz doların düşeceğini, artık buradan geriye geleceğini düşünüyoruz. Bugünkü Türkiye'ni evvelkinden fərqləndirən əsas cəhət, ölkənin artık kövrək olmayan, inkişaf edən iqtisadiyyata malik olmasıdır. İllərdir iqtisadiyyatı xaricdən gələn isti pullarla ayakta durmağa çalışan Türkiye'nin xarici borclanması artırdı. Ölkə iqtisadiyyatının daha çox xarici banklardan asılı vəziyyətdə qalması davam edirdi. Bu vəziyyət, Ədalət və İnkişaf Partiyasının iqtidara gəlməsindən öncə də ölkənin iqtisadi siyasətinin əsas istiqamətini təşkil edirdi. Ekspertlərin fikrincə, bir mənalı olaraq istehsal və məşğulluq olmadan iqtisadiyyatı genişləndirmək, müstəqil iqtisadiyyata çevrilmək mümkün deyil. Bunun arkasında durdukça, hükümet ayakta kalmayı başardıkça veya bu yeni ekonomi politikasının direncini arttırdıkça bu spekülasyon küpükte geri gelecek, ortadan kalkacak diye bekliyoruz. Türkiye'nin şu anda TL'sinin dolar karşısındaki değeri yaklaşık olarak 9,5-10 TL civarında olması lazımken 12 civarında seyrediyor. Yani yaklaşık bir %20'lik fazla küpük var gibi algılanıyor. Bunu da zamanla geri gelme ihtimali var bir kısmının. Türkiye xaricdən borc almaq əvəzinə həm valyuta ehtiyacını ödəyir, həm də istehsalını və ixracını artıraraq məşğulluq imkanlarını genişləndirir. Faiz siyasətinə gəldikdə isə ekspertlər yüksək faiz indeksinin ümumdaxili məhsulun həcminə təs mütənasib olduğu fikrindədirlər. Avropada faizin sıfır olduğu, Amerikada sıfırla 0-25 arasında seyrettiği bir dünyada Türkiye şu anda mevduata %15 civarında faiz veriyor. Merkez Bankası'nın gösterdiği, açıkladığı gösterge tahvil faizi şu anda %15. Yani bu kadar yüksek kazancı olan bir ülkeye gelmeyecekler de nereye gidecekler? Aa, bu ne istiyorlar? Daha fazla istiyorlar. Yani %15 bize yetmez diyor. %20 Erdoğan %20 faiz versin, %25 faiz versin diyorlar. Erdoğan'a diyor ki bizim vatandaşımızın alın terini, bizim kendi kazancımızın size bu kadar kolay yedirmeyeceğiz. Bu kadar yüksek faize para vermeyeceğiz diyor.
Bugünlərdə Nazirlər Kabinetinə minimum əmək haqqı səviyyəsinin müəyyən edilməsi layihəsi təqdim ediləcək ki, ekspertlərin fikrincə son inflyasiya faizləri nəzərə alınaraq minimum əmək haqqında 40% artım olması gözlənilə bilər. Müxalifətə gəldikdə isə onlar Türkiyəyə yeni iqtisadi model təklif edib, yoxsa sadəcə olaraq köhnə qaydada davam etməsini istəyirlər. Bu suallar da seçki öncəsi Türkiyə elektoratının cavab tapmalı olduğu mövzulardır. Çünki 70-80-ci illərin təcrübəsi göstərir ki, isti pullar tapmaq iqtisadi problemi həll etməyəcək. Prezident Erdoğan isə Türkiyə üçün doğru olanı edəcəklərini xüsusilə qeyd edir. Biz nə yaptığımızı, niçin yaptığımızı, nasıl yaptığımızı, hangi risklerle karşı karşıya bulunduğumuzu, sonunda ne elde edeceğimizi gayet iyi biliyoruz. İnşallah önümüzdeki aylardan itibaren bu politikanın insanlarımızın günlük hayatlarındaki olumlu yansımalarını görmeye başlayacağız.